Sənlə həmsöhbət olan insanın səni danışdırmasından çox şey asıldı. O söhbət ondan getmir. O qədər, bax bir dənə açıq bir şey deyəcəm. Bu o səpkidən yanaşmayın ki, biraz özündən razı, biraz özündən böyük danışmaq çıxmasın. Verilişlərə getmirəm məsələsi var, getmirəm. Onun səbəbi o deyil ki, mən özümü dartıram və verilişlərə getmirəm. Yox, əstağfurullah, ölürəm verilişlərə getmək üçün. Ürəyim istəyir hər gün verilişlərdə olum. Amma valla belə gəlirəm, otururam belə, ən gəlir, bir dənə parodiya eləyə bilərsiniz. Mən də dururam, yalandan iki dənə adam parodiya eləyəm. Hə, sağ olun, hə, verilişimiz qurtardı. Çıxıram, gödürəm, ay Allah, bu nə oldu? Bir heç də danışan mədək, bir dodaq tərpəşdirə bilmədik. Yəni, parodiya niyə? Əgər tamaşaçı baxırsa, mən həmişə onun tərəfdarıyam ki, səni tanımalıdır. Hə, ona görə belə qalıram, yığır o veriliş, bu veriliş yığanda. Əvvəllər deyirdim, gəlmirəm, gördüm, pis başa düşürlər. İndi alladıram. Deyirəm ki, neçəsidir? Ay, necə çox istəyirəm, gəlim həmin gün. Bəlkə, məsələn, sabahki tarixi deyirəm. Deyir, yox, bizdə bir gün ol, çəkiliş. Deyirəm ki, inşallah başqa vaxt. Çünki, valla bilirəm, yeni bir şey yox deyir. Yenə desələr ki, gəlin, biz sizlə belə bir şey düşünürük, belə bir şey fikir, belə eləyəcəyik, belə eləyəcəyik. Mənim özümə maraqlı olar. Bəlkə də o verilişə qədər 2-3 gündə gedərəm onun məşqinə. Amma elə hər gün gəlirəm, otururam orada, salam, nə tərsən? Sağ ol, hə, bir maraqlı gülməli şey danış görüm. Mən də nəmiyə nəsə danışıram.